Füzuli Beynəlxalq Havalimanının uçuş-enməz olağı tikilir. Tikinti işlərinin planlaşdırılan zamanda başa çatdırılması üçün əraziyə çoxlu sayda texnika və işçi qüvvə cəlb olunub. Tikintidə həm yerli, həm də xarici mütəxəssislərin əməyinin istifadə olunur. Uçuş-enməz olağının uzunluğu 3000 metr, eni hər tərəfdə 7,5 metr təhlükəsizlik zolağı da daxil olmaqla 60 metrdir. Hazırda minalardan təmizlənən ərazilərdə uçuş-enməz olağının özülü hazırlanır. Bunun üçün torpaq yatağı çıxarılıb, əvəzinə təbii çınqıl materialı verilməklə hamarlanır və kipləşdirilir. Çınqıl işləri başa çatdıqdan sonra asfalt beton örtüyü salınacaq. Havalimanının inşası Qarabağın dirçəliş planının bir hissəsidir. Sözsüz ki, hava nəqliyyatının üstünlükləri Qarabağın potensialı ilə birləşdikdə nəticənin necə olacağını təsəvvür etmək çətin deyil. Ekspertlər hesab edir ki, Qarabağın həm turistik bölgə olması, həm də logistika baxımından əlverişli imkanlarının olması aeroportdan səmərəli istifadəyə yol açacaq. Bu, xüsusən də yuxarı Qarabağ və işğaldan azad olan digər rayon və şəhərlərimizə xarici turistlərin gəlməsi baxımından əlverişlidir, yeni imkanlar yaradacaq. Nəzərə alsaq ki, bugün xüsusən də Azərbaycanın Qarabağın incisi hesab olunan və Azərbaycan mədəniyyət paytaxtı elan olunan Şuşa şəhərinə gəlmək istəyən xarici turistlərin sayı kifayət qədər çoxdur. Praktik olaraq birbaşa işğaldan azad olunan ərazilərimizə səfər edə bilsinlər, Şuşa və digər şəhərlərimizi ziyarət etsinlər. Baxın, bu Qarabağa gələn və bütün ölkə Azərbaycana gələn turistlərin sayına müsbət təsir göstərəcək, daha çox turistin ölkəmizə gəlməsinə imkan yaradacaq. Eyni zamanda aeroport həm də yük daşımalar və xüsusən də beynəlxalq yük daşımalar baxımından vacib hesab olunur. Kəlbəcər və ya Laçın rayon ərazisində də havalimanının inşasına qərar verilib. Yerin dəqiqləşdirilməsi prosesi isə aprel ayında yekunlaşdırılacaq. Bu rayonların ərazisində də havalimanının olması iqtisadi tərəfdən üstünlük qazandırmış olacaq. Aeroport həm də nəqliyyat qovşağı olaraq daha böyük əhəmiyyətə malik olacaq. Xüsusən nəzərə alsaq ki, koridor istifadəyə verildikdən sonra həmin koridorun beynəlxalq nəqliyyat dəhlizlərinin, o cümlədən Şimal Cənub nəqliyyat dəhlizlərinə inteqrasiyası müzakirə edilən məsələlərdəndir. Və nəticə itibarən bu imkan verəcək ki, artıq hava limanı həm də bütövlükdə Naxçıvanla Azərbaycanın qərb bölgələrini birləşdirəcək koridorun daha səmərəli və daha rentabelli istifadəsinə imkan versin. Qeyd edək ki, Füzuli Beynəlxalq Aeroportunun uçuş-enməz olağının ilin sonuna dək istismara verilməsi nəzərdə tutulur.